Ermənistanda kütləvi istifalar başlayıb. Ermənistan Xarici İşlər Nazirinin müavini Qaqi Qalaçyan istifa verib. Erməni kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, bunu ölkənin Xarici İşlər Nazirliyinin mətbuat katibi Anna Naqdalyan bildirib. Onun sözlərinə görə, Qalaçyan mayın 22-sində istifa ərizəsini yazıb. Bu açıqlamadan az sonra Naqdalyan özünün də tutduğu vəzifədən istifa verdiyini bildirib. Mətbuat isə yazır ki, istifalar bununla məhdudlaşmayıb. Qeyd olunub ki, Ermənistanın başnaziri səlahiyyətlərini icra edən Nikol Paşinyan Azərbaycanla sərhəddəki gərginliyi azaltmaq üçün planını açıqlayandan sonra Xarici İşlər və Müdafiə Nazirliklərində, hətta Milli Təhlükəsizlik Xidmətində kütləvi istifalar olub. Məlumata görə, Ermənistan Xarici İşlər Nazirinin 4 müavini, habelə Silahlı Qüvvələrin Baş Qərargah rəisinin müavini Stepan Qalstyan istifa ərizəsi yazıblar. Qeyd edək ki, mayın 22-sində Ermənistanın Xarici İşlər Naziri səlahiyyətlərini icra edən Ara Avazyan da istifa verib.